Dostlar, herkes salamlayıram. Yine bir dənə açıqlama verəcəm. Demək bilirsiniz də, dünən bir dənə video paylaşdım. Gördüm çoxlarına od qoymuşam. İndi bir dənə açıqlama vermək istəyirəm. Dünən toyda müğənnilər var idi, xanım müğənnilər. Masalara yaxınlaşıb oxuyurdular. Düzdür, mənlik bir şey yoxdur, özləri bilər, öz həyatlardır, necə istəyirlər, elə də davranırlar. Bunlar elə elədi ki, məni də masaya dəvət elədilər. Doğru, bizim insanlarda var axı xüsusiyyət. Bu gəlsə, sən də gəl. Dəfələrlə oldu. Mən də qayıtdım, dedim ki, mən toyda masaya yaxınlaşan biri deyiləm də. Yəni, toyda səhnə var, bir də ortalıqda oxuya bilərik də, bir cəmaatın xanımların içində oxuya bilərik. Nəysə, bunlar başa düşmədi. Axırı mən məcbur oldum, mikrofonda dedim və bunu da çəkdirdim ki, paylaşım ki, bilməyənlər də bilsin. Mən də qayıdıb dedim ki, yəni, heç kəs məndən inciməsin, yəni, heç kəsdən də bir şeyim yoxdur da, yəni, şəxsi qərəzliyim yoxdur. Sadəcə mənim xasiyyətim belədir. Mən toyda səhnə varsa, səhnədə oxuyuram. Mən masalara yaxınlaşmıram. Bu sözümü də paylaşdım, gördüm çoxlarını incidib, çoxlarının elə bir ki, başına belə böyük bir dənə daş salıb, yaxşı eləmişəm demişəm. Sənətçisən, sənətçi kimi xahiş edirəm, özünü apar. 6 dənə muskatdan artıq deyilsən ki, onlar səhnədə ifa eləyir. Sən gedib stolun başında oxuyursan. Olmaz. Toyda səhnədə oxumaq lazımdır. Bura restoran deyil, kafe deyil ki, sən stollara gelirsən. Restoran, kafe sistemində əlbəttə ki, ola bilər. Restoran sistemi elədir. Bunu hamı bilir, hər kəs bilir. Amma toyda olmaz. Ona görə də özünüzə biraz hörmət eləyin. Mən yenə də deyirəm, yaxşı eləyirəm. Bu mənim şəxsi fikrimdir. Heç kim mənim fikrimi sorğulaya bilməz. Bu günlərimdə bir nəfər gördüm, yazıb ki, sənin sənətin nə bilim nə, belə-belə. Mən oxuyanda sən restoranda oxurdun, səni paylaşacağım, nə edəcəm? Paylaş, xahiş edirəm, paylaş, yalvarırım, paylaş və olanlara bax. Belə də ki, oxumuşam, əcəb eləmişəm, mən də restoranda işləmişəm. 15 ildir də toyda oxuyuram. 15 il. Bir dənə igidin ömrü də 15 il. Mənim 30 yaşım var, 15 yaşımdan, 14 yaşım, 15 yaşıma keçən yaşımdan mən toylarda oxuyuram. Bunu bütün musiqiçilər bilir. Ola bilər, mən bugün az tanına bilərəm, heç tanınmaya bilərəm. Amma mənim mahnılarım sevilir, mənim mahnılarımı dinləyənlər çoxdur. Və mənə yazıblar ki, sən kimsən, sən hardan oxuyansan, gündə biri çıxır. Mənim diplomlarım qədər sizin yaşınız var. Yəni, mənim diplomlarım saylandı, sizin yaşınız qədərdir. Ona görə də biraz ağıllı olun. Sizə həyatınızda görmədiyiniz bir şeylər göstərmək istəyirəm. Bunu həyatınızda görmüsünüz. Qəşəng də. Bilirsiniz nədir bu? Diplom. Bakalavr diplomu. İncəsənət Universitetinin bakalavr diplomu. Baxın. Estrada sənəti. Elnarə Bəxtiyarlı. Videonu tərs çevirib baxarsınız, inanmırsınızsa. 4 il mən burada əziyyət çəkmişəm. Bu mənim əziyyətimdir. Və 15 ildir mənim halalımdır bu. Baxın, muğam diplomu. Görürsünüz? Qırmızı diplom, muğam. Elnarə Bəxtiyarlı. Baxın, bu da muğam məktəbidir. Zəngilan musiqi məktəbi. Bayaqki Yaşıl Teatr musiqi məktəbi idi. Bildiyimiz Yaşıl Teatrın musiqi məktəbi var idi o vaxt. İndi bilmirəm, var yoxsa yox. Baxın, vokal diplomu. Vokal bilirsiniz də nədir? Bizim vokalizlərimiz var. Baxın, mən vokal bitirmişəm. Mənim 9 yaşım var idi, 14 yaşıma qədər vokal bitirmişəm. 2 saylı musiqi məktəbi, Neftçilərdə, Dom Pioner deyirlər. Bax, oranı mən bitirmişəm. 5 illik. Sonra İncəsənət Universitetinin universitetlər arası yarışmasında, baxın, yer tutmuşam. Sonra Türkiyə universitetləri arasında yer tutmuşam. Baxın, Elnarə Bəxtiyarlı. Baxın. Məktəblər arası yarışmada, baxın, 2-ci yer tutmuşam. Azərbaycanda olan bütün məktəblər arasında olan yarışmada 2-ci yer, bilirsiniz nə deməkdir? Siz həyatınızda bu diplomları görmüsünüz? Yox.
Bunlar bax mənim əziyyətimdir. 9 yaşımdan 30 yaşım var. 30 yaşıma qədər mənim əziyyətimdir. Atamın, anamın əziyyətidir. Mənim bəlkə də evimdə çörək olmayıb, amma məni oxudublar. Yəni indi mən hansısa müğənnilərdən mənə xahiş edirəm, müqayisə eləməyin. Kimsə şotuna çıxar, müğənni olar. Nə bilim, indi özünüz bilirsiniz də kimlər necə çıxır. Gündə bir dənə müğənni çıxır, nə bilim, afisant olur müğənni, qabiyan olur müğənni. Mən heç kim alaq eləmirəm, prosto yəni indiki vəziyyət deyirəm. Diplom olanlar qalıb qıraqda, daşqalaq olunur. Amma fonoqram oxuyanlar, xaric oxuyanlar qaldırılır, olur baş tacı. Demək istəyirəm ki, yəni ağıllı olun. Mənim sənətimdə var, səsimdə var. Düzdür, səsimi də batırmışdılar. Eybi yox, açıldı. Allah imkan vermədi mənim səsim batsın. Yəni ağıllı olun. Bu diplomları mən elə belə oxumamışam. Bugünkü gün, bax sizin kimlərə cavab vermək üçün oxumuşam. Çox da yaxşı oxumuşam. Mən valideynlərimə çox təşəkkür edirəm. Allah onlara ömür versin ki, bu diplomları mənə verib və mənim bugünkü gün dilim çox uzundur bəzilərinizin yanında. Yəni mən qısıla gəlib məclisdə oturmuram ki, görün mənə nə vaxt söz veriləcək. Elnarə var burada. Elnarənin yanında mən nə oxuyacam? Mahnı fikirləşənlər var. Sizin o 3000-ə, 5000-ə gedən müğənniləriniz var, bax onlar deyirəm. Biri gedir mənə məhkəməyə verir, biri gedir nə bilim hara verir. Hara verirsiniz verin. Mən haqlıyam. Toyda masaya getmək olmaz. Kim də mənim sözümü haqsız bilir, getsin başını vursun divara. Mən 9 yaşımdan Heydər Əliyev sarayında prezidentin qabağında oxuyan uşaqlardan biri olmuşam. Mən Azəri İnciləri vokal qrupunun solisti olmuşam. Gülüstan sarayı, Heydər Əliyev sarayı, Buta Palas, bizim oxuduğumuz səhnələr bunlar olub. Siz o səhnələrə heç çıxmamısınız. Bəlkə də o Buta Palasın, Heydər Əliyev sarayının içinə girməmisiniz. Arxa girişi hardandır, səhnəyə girişi hardandır, onları heç bilmirsiniz. Mən Çıraq müsabiqəsinin qalibi olmuşam. 2005-ci ildə, 10 yaşım var idi. Qardaşımla bir yerdə oxuyurduq. 10 yaşımda mən o müsabiqənin qalibi olmuşam. Bu hər uşağa yəni qismət olmur bunlar. Mən həyatda şanslı bir uşaq olmuşam. Bugünkü gündəki bilirsiniz də necə məşhur olurlar, demək istəmirəm. Sözüm odur ki, yəni ki, məni burada daşqalaq eləməyin. Nə demişəm, arxasındayam. Toyda heç bir masaya yaxınlaşmıram. Orada Ağbirçək xanım olaraq, saqqal olar, hə, yaxınlaşıb onlar üçün oxuya bilərəm, əlbəttə oxuya bilərəm. Onlar bizim baş tacımızdır, böyüklərimizdir. Amma hansısa bir bəy oturar, kefi üçün məni çağırar orada, çəkər ki, Elnarə burada oxuyur, elə şey ola bilməz. Mən oxumuşam, stolda oxumuşam, dostlarımın məclisində oturmuşam, oxumuşam, əcəb eləmişəm, paylaşım da eləmişəm, səhifəmdə də var. Bunun deşkimə dəxli yoxdur. Restoranda işləmişəm, əcəb eləmişəm. Tələbə olmuşam, pula ehtiyacım olub, məcbur olub restoranda işləmişəm. Ayıb bir şey deyil ki, oxuyub öz pulumu qazanmışam. Gedib kimisə cibinə girib pulunu götürməmişəm ki, ya da kimləsə pul dilənməmişəm ki, mənə pul ver. Özüm, halalqa, mən günlərlə yatmamışam. Mən restoranda gedib oxuyub, bir tərəfdən də test yazıb universitetdə imtahanlara hazırlaşmışam. Mənə kimi əziyyətlərlə gəlinin. Gedib 2 gündən bir onun bunun pulu ilə gəlib sənətə çıxıb deməyin ki, mən əziyyətlə gəlmişəm. Əziyyət bax budur. Əziyyətlər bax bulardır. Bunlar bilirsiniz nə qədər əziyyətdir? 30 ilim var mənim burada, 30 ilim. Ona görə ağıllı olun.